Muğtaq Respublikanın bu sahədə turizm potensialı nəzərə alınaraq Naqtel Məhdud Məsuliyyətli Cəmiyyəti tərəfindən Camping Azərbaycan Turizm şirkətinin əməkdaşları Naqçivanə dəvət olunub. Şirkət əməkdaşları 10 günə yaxın müddətdə Şahbuz, Ordubad, Şərur və Cülfa rayonlarının turizm imkanlarını araşdıracaq, fotolar və videolar vasitəsilə yerli və xarici turistləri bu bölgələrə turlara təşviq edəcək. Layihənin məqsədi Naqçivan Muxtar Respublikasında yaradılmış ictimai sosial mühitin turizmin inkişafı məqsədi ilə görülmüş işlərin Təbiətin mühafizəsi və yüksək ekoloji təmizliyin, yol infrastrukturunun və kəndlərdə yaradılmış sosial imkanların təbliğini həyata keçirməkdir. Layihə əsasən dağ cığırları, şلالələr, göllər və ekoturizm üçün Naxtəvan Muxtar Respublikasının əlverişli təbiətini daha geniş kütlələrə çatdırmaq və kampinq və dağ turizm fəaliyyəti üçün əlverişli məkanların təbliyinə hesablanıb. Şirkətin əməkdaşları Naxtəvandakı turizm təbliğat kampaniyasını Şahbuz rayonunda da həyata keçirib. Şirkətin mütəxəssisləri Heydər Əliyev su anbarı ətrafında Kükü kəndindəki Gürbulaqş şelaləsində və Qanlıgöl yaylağında araşdırmalar aparıb bu diyarın əsrarəngiz təbiət mənzərələrindən, fauna və flora nümunələrindən, xüsusən quş növlərindən foto və videolar çəkiblər. Biz çoxdandı Naxtəməna gəlmək istədik, Naxtəməna məhəlləsinə, çünki bilirdik ki, buranın da təbiəti zəngindir, ekoturizm imkanları potensialı yüksəkdir. İc gündən təsiratım çox xoşdur və ə, qarşıdakı günlərin də proqramını səbirsizliklə gözləyirəm. Naxçıvanda sırf 7-8 növ quş var ki, hansı ki yalnız burada Azərbaycanda, yalnız burada müşahidə edilə bilər. Bu özü öz özlüyündə təkcə ayrıca bir Naxçıvan üçün Naxçıvan quş müşahidəsi turizmin inkişafı üçün böyük bir ə, potensialdan xəbər verir. Gedideki Camping Azərbaycan Turizm şirkəti 2014-cü ildə təsis olunub. Əsas hədəfləri bir və bir neçə günlük dağ zirvə gəzilişləri, camping, trekking, quş müşahidəçiliyi, gecə çadırlarda qalmaqdan uzunmüddətli ekoturların təşkilini həyata keçirməkdir. Şirkətin əsas müştəriləri Almaniya, Fransa, İngiltərə, Yeni Zelandiya və digər ölkələrin vətəndaşlarıdır. Novruz Məmmədov və Rəmir Nadqızı Azər Həsənov xəbərlər.